Fransa'nın Yelisey Sarayı 2000'den sonra Paris'te bu ülkenin prezidenti François Hollande'ın vasıtasıyla baş tutacağı Azerbaycan ve Ermenistan prezidentlerinin görüşüyle bağlı məlumat yayıb. Fransa prezidenti dəftərxanasına istinadən Frans Pres agentliyinin yaydığı məlumata görə görüşün məqsədi 2 ay əvvəl qeydə alınmış gərginlikdən sonra tərəflər arasında Dağlıq Qarabağ münaqişəsinin nizamlanmasına dair dialoqa kömək etməkdir. François Hollande Azerbaycan prezidenti İlham Əliyev ve Ermənistanın ölkə başçısı Serj Sarkisyanla ayrıca görüşləri nəzərdə tutulub, daha sonra danışıqlar üç tərəfli formatda devam edəcək. Bunun ardınca prezidentlər İlham Əliyev ve Serj Sarkisyan Minsk qrupunun həmsədrləri ilə görüşəcək. Virtual azim yaydığı məlumata görə gözlənilir ki, Yelisey sarayında prezidentlərin şərəfinə rəsmi şam yeməyi də təşkil olunacaq və orada üç dövlət başçısı Qafqazın gələcəyinə dair daha geniş mövzu ətrafında diskussiyalar aparacaq. Kəlbəcərdə tutulan Azərbaycanlı əsirlər üzərində qondarma Dağlıq Qarabağ rejimi tərəfindən məhkəmədə eyni günə, oktyabrın 27-sinə təyin edilib. Azərbaycan prezidenti Minsk qrupunun həmsədrliyi edən ölkələrin rəhbərləri də daxil olmaqla beynəlxalq ictimaiyyəti işğal altındakı yurtlarına baş çəkərkən tutulmuş Dilqan Əsgərovun və Şahbaz Buliyevin azad edilməsinə səy göstərməyə çağırıb. Erməni tərəfin qondarma məhkəməni məhz prezidentlərin Paris görüşü ilə eyni günə təyin etməsi qızışdırıcı təxribatdır və çox güman ki, bu məsələ Yelisey sarayında adekvat formatda qaldırılacaq. Fransanın Yelisey sarayında François Hollande'ın təşəbbüsü ilə keçiriləcək görüşdə Azərbaycanlı girovların geri qaytarılması məsələsi müzakirə olunacaq. Prezidentlərin görüşü ərəfəsində rəsmi Bakı Ermənistanı qarşı tərəfin girovların məhkəməsini keçirməklə növbəti plan hazırlamaqda ittiham edir. Ümumi əlaqədar olaraq Azərbaycan hökuməti bütün beynəlxalq təşkilatlara müraciət olunduğunu bəyan edib. Hamısına rəsmi müraciət göndərdi. Ancaq çox təəssüflər olsun ki, həmişə olduğu kimi bizə qarşı bu biganəli burada da var. Görün, bir həftə keçib üstündən hələ heç bir reaksiya yoxdur. Və ermənilər qondarma yolla ayın 27-sində istəyirlər məhkəmə prosesin başlayanlar, hansı ki 28-i bilirsiniz ki, Paris görüşü gözlənilir. Bu da ermənilərin növbəti bilirsiniz, fitəkarlığıdır. Görüşdə həmçinin 2 ay əvvəl cəbhə xəttində qeydə alınmış gərginlik məsələsi də müzakirə mövzusu olacaq. Öz doğma yurdlarında Ermənistana əsir düşən Dilqan Əsgərov və Şahbaz Quliyevin Azərbaycana qaytarılması məsələsi nəinki siyasi, həmçinin sosial baxımdan da cəmiyyətdə ciddi narahatçılıq doğurur. Artıq sosial şəbəkələrdə girovları azadıq adı altında kampaniya başlayıb. 5 dildə rus, ingilis, fransız, Azərbaycan və hətta erməni dilində olan səhifələrdə girovlar haqqında qısa məlumatlar verilib. Ermənistan silahlı qüvvələri tərəfindən əsir götürülən Dilqan Əsgərov və Şahbaz Quliyev öz qohumlarının qəbrinə baş çəkmək üçün doğulub boya başa çatdıqları Kəlbəcər torpaqlarına getdiyi məlumdur. Onlarla birgə olan Həsən Həsənov isə erməni tərəfindən öldürülmüşdür. Nəşi vətəninə gətirilən Həsən Həsənov müvəqqəti məhkəmələşdirilib. 2 gün qədər ayında.